Səyid qardaş, bugünkü mövzumuz da Mehdi əleyhissalamdır və qiyamətin əlamətləri olaraq ilk olaraq elə bundan başlayır ki, Mehdi əleyhissalam, yəni Peyğəmbərimiz sallallahu aleyhi ve sellem onu necə vəsf edib bizə? Fikir verdiyimiz kimi böyük əlamətlər haqqında zikr etdiyimiz hədislərdə və ya Peyğəmbər sallallahu aleyhi ve sellem qiyamətin böyük əlamətlərini zikr edəndə Mehdini zikr etmədi hədislərdə. Çünki Mehdi başqa hədislərdə varid olub. Ona görə Mehdi haqqında varid olan hədislər olduqca çoxdur və Əhl-i Sünnənin etiqadına görə Mehdi haqqında varid olan səhih hədislərə etiqad edirik. Və xülasə odur ki, Mehdi ahirətə yaxın çıxacaq. Ona görə fikir versək, bu mövzuda həmişə olduğu kimi iki zəlalət firqələrin arasında da Əhl-i Sünnə. Doğru yol, orta yoldur və iki zəlalət firqələr hansı ki inkar ediblər Mehdi haqqında olan hədisləri, Mehdinin çıxmasını və toxunacaq kimlər də olar və bir qövm hansı ki Mehdi haqqında ifrat dərəcədə xurafatlara varıblar. Və o qondarma, uydurma, yalancı hədislərə istinad edərək onu özlərinə din biliblər, onun üzərində əhkamlar qurublar və onun çıxmağını gözləyirlər. Və baxsaq, Peyğəmbər s.ə.v-lə varid olan hədislərə görər ki, Mehdi haqqdır və Peyğəmbər s.ə.v-in nəslindən olan bir salih kişi olacaq və gəlib ki, hədislərdə adı Peyğəmbər s.ə.v-in adı kimi olacaq və atasının adı da Peyğəmbər s.ə.v-in atasının adı kimi olacaq və o gəldiyində yeryüzü zülüm və ixtilaf içində olacaq, yeryüzü fitnələr içərisində olacaq. O gələcək, bu zülmü aradan qaldıracaq, yeryüzünü ədalət bürüyəcək, necə zülüm bürümüşdür və ya ədalətlə yeryüzünü bürüyəcək, haqqı ilə hökm edəcək, insanları hidayətə yönəldəcək adından göründüyü ki, Mehdi, yəni hidayət olunmuş və hidayət edən deməkdir. Və Peyğəmbər s.ə.v-in nəslindən olacaq və Fatimə radiyallahu anhının nəslindən olacaq, Həsən, oğlu Həsənin nəslindən olacaq. Və bu haqda olduqca çox hədislər varid olub, saysız, hesabsız və müəlliflər çalışıblar bu hədisləri cəm etsinlər. İndi toxunacaq bir neçəsinə bu haqda varid olan hədislərə. Və görəcək ki, müəlliflər və ya bu hədisləri rəvayət edənlər çalışıblar ki, bu haqda varid olan bütün hədisləri cəm etsinlər öz kitablarında. Və kitablar çoxdur bu haqda və baxsaq səhihlərə, sünənlərə, həmçinin müsnədlərə hədis alimləri bu hədisləri cəm ediblər, toplayıblar. Heç də zəlalət firqələr var deyə bu hədisləri itirməyiblər, yəni inkar etməyiblər. Necə ki, bəzi zəlalət firqələri bunu edib. Və Mehdi haqda varid olan hədislərə baxsaq görərək ki, bəzisində Mehdi adı ilə açıq aydın Peyğəmbər s.ə.v işarə edib ona. Bəzisində vəsflə işarə edib, vəsflə toxunub ki, həmin çıxacaq şəxs Mehdidir və gəlib ki, Məşriqdən çıxacaq və Şeyx Albani vurğulur ki, Dəməşq tərəfdən çıxacaq, Dəməşqin şərqindən. Çünki hədislərdə zikr edəndə görəcəksiniz, İsa nazil olacaq həmin Ərəfədə. Və bu hədislərdən baxsaq görərik ki, bəzisi Səhih Buxari Muslimdə gəlib, lakin həmin hədislərdə həmin çıxacaq şəxsin Mehdi olduğunu vurğulamayıb Peyğəmbər s.ə.v. Sadəcə vəsflə buyurub, deyib ki, necə olacaq sizin halınız? Məryəm oğlu İsa gəldikdə sizdən birinizin arxasında namaz qılacaq. Sizdən birinizin arxasında namaz qılacaq. Və bəzi rəvayətlərdə gəlib ki, Peyğəmbər s.ə.v. buyurur ki, ümmətimdən bir dəstə haqq üzərində bariz olacaq, zahir olacaq, yəni qiyamətə qədər. Hətta İsa nazil olana qədər və İsa nazil olanda sinizdən olan əmir deyəcək ki, gəl bizə namazı qıldır. Bəzi rəvayətlərdə gəl ki, sübh namazı olacaq. Sübh fəcr namazında olacaq, deyəcək ki, gəl bizə namazı qıldır. Və deyəcək ki, bəzinizin əmiridir Allah-u Teala'nın bu ümumətə verdiyi lütfinə görə. Səhil qardaş, Allah razı olsun, burada soruşurlar ki, yəni Mehdi sözün özü nə demək, yəni Mehdi mənası. Bir də ki, məsələn, deyir ki, burada yazırlar ki, biz Hüseynin nəslindən olacaq, Həsənin yox. Toxunacaq ona. Toxunacaq ona. İnşallah səbirdən dinləyin, yəni hər bir şeyə toxunacaq. Sualları nə lazımsa qeyd edin, toxunacaq onlara. Mehdi sözünün mənası dedir ki, hidayət üzərində olub və hidayət olunmuş və hidayət edən. Və gəlib hədislərdə ki, Peyğəmbər s.ə.v dedi ki, vəsf edib onu.
Lakin necə toxunduq iki hədisə, həmin hədislərdə Peyğəmbər s.ə.v adını zikr etməyib. Sadəcə deyib ki, deyəcək, İsa Əleyhisselam deyəcək ki, bəziniz bəzinizin əmridir və onun arxasında namaz qılacaq. Və bəzi hədislərdə gəlib ki, Peyğəmbər s.ə.v buyurur ki, axır zamanda xəlifə olacaq və malı ovuc-ovuc verəcək. Yəni, o dərəcədə olacaq ki, mal çox olacaq onun zamanında və insanlara paylayacaq və saymayacaq o malı. Və bir rivayətdə gəlir ki, bir kişi gələcək, mal istəyəcək, deyəcək ki, get xəzinədarın yanına və sonra həmin o maldan yığacaq, sonra düşünəcək ki, bəs ümmətin digər insanlarından necə aciz ola bilər? Onlar götürmədilər bu malı, mən götürdüm, qaytarmaq istəyəcək malı. Deyəcəklər ona ki, biz verdiyimizi geri götürmürük və saymayacaq malı. Və bəzi rəvayətlərdə açıq aydın gəlib Peyğəmbər s.ə.v işarə edib Mehdi olmağına. Bəli. Məsəl üçün, dedik ki, bəzisində vəsf də gəlib. Deyir ki, Peyğəmbər s.ə.v bir rəvayətdə İsa arxasında namaz qıldığı bizdəndir. Və bir rəvayətdə də gəlib Peyğəmbər s.ə.v buyurur ki, açıq aydın deyir ki, sizi Mehdi ilə müjdəliyirəm. Sizi Mehdi ilə müjdəliyirəm. Yəni, bunu İsa aleyhissalam deyəcək. Yox, Peyğəmbər s.ə.v deyir ki, sizi Mehdi ilə müjdəliyirəm, ixtilaf və zəlzələlər zamanı gələcək. İxtilaf, zəlzələlər zamanı gələcək və bəzi rəvayətlərdə gəlir ki, zülmət və fitnələrlə dolu dünyanı ədalətlə dolduracaq. Ədalətlə dolduracaq. Və bəzi rəvayətlərdə gəlir ki, Peyğəmbər s.ə.v buyurur ki, Mehdi bizdəndir, Əhl-i Beytdən. Atasının adı mənim adım kimi, atasının adı mənim atamın adı kimidir. Yəni, Muhammed İbn Abdullah və ya Əhməd İbn Abdullah. Bəli. Və bəzi rəvayətlərdə gəlir, məsəl üçün, Əli ibn Əbi Talib radiyallahu anhudan gələn rəvayətdə gəlir ki, Mehdi Əhl-i Beytdəndir. Mehdi Əhl-i Beytdəndir. Və bəzi rəvayətlərdə gəlir ki, səhih rəvayətdə Peyğəmbər s.ə.v deyir ki, Mehdi məndəndir, Fatimənin övladıdır. Fatimənin övladıdır. Və bəzi rəvayətlərdə gəlib açıq aydın Peyğəmbər s.ə.v deyir ki, İsə nazil olanda Mehdi ona deyəcək ki, gəl bizə namazı qıldır. Yəni Mehdi əleyhissalam deyəcək ki, İsa əleyhissalama gəl bizə namazı qıldır. Bəli. O isə deyəcək ki, bir-birinizin imamısınız. Sonra onun arxasında namaz qılacaq, deyəcək ki, bu Allah Taalanın bu ümmətə olan lütfündəndir. Və bəzi rivayətlərdə gəlib ki, yer üzü yox olmayacaq. Yəni dünya getməyəcək, yox olmayacaq ta ki məndən olan bir kişi ərəblərə malik olmayınca. Ərəblərə və ərəblərin halına malik olmayınca Əhl-i Beytimdəndir, adı adımdan və bəzi rəvayətlərdə adı adımdan, atasının adı da atamın adındandır. Və bəzi rəvayətlərdə gəlib ki, Peyğəmbər s.ə.v buyurur ki, dünyadan son gün qalsa belə, Allah Taala həmin günü uzadacaq ki, Mehdi gəlsin və deyir ki, Peyğəmbər s.ə.v Allah Taala onu bir gündə islah edəcək. Bir gündə islah Allah Taala onu bir gündə islah edəcək. Yəni, buradan da sual çıxa bilər ki, yəni, islah nə edəcək yəni, Allah Taala ona? Və ona görə alimlər, məsələn, İbn-i Kəsir rahiməhullah deyir ki, bu göstərir ki, o salih olmayacaq əvvəldə. Yəni, din üzərində salih olmayacaq. Dini əməl edən, onun əhkamlarını tətbiq edən olmayacaq. Sonradan Allah Taala onu bir gündə islah edəcək. Bəli. Və bəzi alimlər deyir ki, salih olacaq, dinin əhkamlarına əməl edən olacaq. Lakin rəhbərliyə yaramayacaq, xəlifə olmağa yaramayacaq. Allah Taala onu bir gündə islah edəcək və xəlifə olmağa yarayacaq. Və bəzi rəvayətlərdə gəlib dedik, məşriqdən çıxacaq. Çünki səhih hədisdə gəlib ki, İsanın nazil olması harada olacaq? Ağ minarənin yanında. Ağ minarə də Dəməşqdədir. Dəməşqin şərqindədir. Bəli. Və bəzi rəvayətlərdə gəlib Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, bir kişi çıxacaq, ona beyyət olunacaq rukunla məqamın arasında. Yəni, Qaradaşın yanında Məkkədə. Ona görə Mikəsir deyir ki, Məkkədə ona beyyət olunacaq. Və bəzi rəvayətlərə gəlir ki, döyüş olacaq həmin o kişidən. Düzdür, adı açıq aydın Peyğəmbər s.ə.v onun Mehdi olduğunu vəsf etməyib. Ona görə alimlər ixtilaf edib. O, həmin kişi hansı ki, ona beyyət olunacaq. O, Mehdidir yoxsa yox. Və bəzi alimlər deyib ki, Mehdi ilə həmin kişinin məsələsi və ya hekayəsi ayrı-ayrı vaxtlarda olan bir məsələdir. Çünki Mehdi gəldiyində döyüş olmayacaq. Çünki o hədisdə gəlir ki, bir qoşun gələcək və batacaq həmin o qoşun ordu Məkkəyə çatmamış. Və hətta Peyğəmbər zövcələrindən Ümmü Sələmə sual verir ki, bəs onların içində salihlər də var, onlar da batacaq. Peyğəmbər s.ə.v deyir ki, bəli, sonra qiyamət günü niyyətlərinə görə qalxacaqlar. Deyirlər ki, o həmin Mehdi deyil. Mehdiyə orada
beyyət olunacaq, sonra gələcək məşriqə. Sonra gələcək məşriqə belə deyən alimlər də var. Və Şeyx Albani Əbu Davudun o hədisi gətirdiyi o hədisi hansı ki rukunla məqamın arasında ona beyyət olunacaq. O hədisi öz Mehdiyə aid hədislər bölməsində gətirdiyi o hədisi Şeyx Albani zəifləşdirib, həmçinin İmam Zəhəbi. Və deyir ki, sahih olan odur ki, şərqdən çıxacaq, məşriqdən çıxacaq. Dəməşqin şərqindən çıxacaq. Və gəlib ki, məsələn, Sufyan Əs-Səvridən, Rahimullah, necə ki, Əbu Nəim Hilyədə gətirir, Hilyə kitabında gətirir ki, ona Məkkədə beyyət olunacaq və ikrah altında olacaq. Yəni, göstərək ki, özü də bilməyəcək ki, o Mehdidir. Bəli. Deyir ki, ikrah altında olacaq və orada tövsiyə edir. Deyir ki, əgər biri gəlsə, qapınızı döysə, desə ki, mən Mehdiyəm, inanma ona. Çünki Peyğəmbər s.ə.v. qayda qoyub ki, o ikrah altında ona beyyət olunacaq. Sufyan Əs-Səvri rahimehullah vurğulayır bunun. Və dedi ki, bu haqda çox sayda hədis varid olub və bəzi alimlər cəm etməyə çalışıb. Necə ki, Əbdüləzim İbn Əbdüləzim rahimehullah Mehdi haqda varid olan hədislər Cəhv və Təədil mizanında adlı kitabında 330-dan yuxarı hədis və əsər zikr edib. Və onların arasından 32 və 10 əsər səhih və həsən dərəcəsindədir. Yəni, ümumiyyətlə, yəni, Mehdi əleyhissalam barəsində uydurma rəvayətlər çoxdur. Rəvayətlər də çoxdur. Və bəli, 9, çox şişirdilmiş rəvayətlər çoxdur onun haqqında. Gətirdiyi həmin o kitabındakı hədislərdən 9-unda və 6 əsərdə açıq aydın Mehdinin gəlməsinə işarə edir Peyğəmbər s.ə.v. adı ilə vəsf edib. Və digər hədislərdə vəsflərlə. Məsələn, gəlib ki, Peyğəmbər s.ə.v. deyir ki, açıq alın olacaq. Alnı açıq olacaq. Yəni, saçı dara-daranan, yəni alnını örtməyəcək və burnu da burnunun ucu uzun olacaq. Yəni, dik burun, lakin burnunun ortası çökək olacaq. Ya içəri, ya çölə, yəni qartal burun kimi də deyirlər. Bu cür vəsflərlə Peyğəmbər s.ə.v. vəsf edib. Və bəzi hədislərdə gəlib ki, oxşarlığı olacaq Peyğəmbər s.ə.v. və kifayətdir ki, adı Peyğəmbər s.ə.v.-in adından olacaq. Atasının adı da Peyğəmbər s.ə.v.-in atasının adından olacaq və Həsən İbn Əbi Talibin nəslindən olacaq. Yəni, Həsən radiyallahu anhu... Yəni, Hüseynin nəslindən olmayacaq. Həsən babası olacaq. Hüseynin nəslindən olmağı bəzi şiə mənbələrində gəlir ki, o Hüseynin nəslindəndir. Bəzisində gəlir ki, Həsənin nəslindəndir, yenə şiə mənbələrində. Məsəl üçün, Keysənilər, hansı ki, Muxtar Səqafinin, yalancı Muxtar Səqafinin dağımçıları, onlara görə Mehdi Muhammed Hənəfiyyədir. Muhammed Hənəfiyyədir. Həzrət Əlinin başqa oğlu. Hə, evladı, başqa oğlu Muhammed Hənəfiyyədir. Lakin səhih olandır ki, o Həsən radiyallahu anhunun nəslindəndir. Lakin Həsən onun uzaq babasıdır. Lakin onlar iddia elədikləri Mehdinin adı isə Muhammed ibn Həsən Əl-Əskərinin bu cür gedir. Yəni, Muhammed ibn Həsən Əl-Əskəri gedir şiə mənbələrində. Lakin səhih odur ki, hədislərdə gəlir ki, adı Muhammed ibn Əbdillədir və ya Əhməd İbn Əbdillədir. Ona görə müasir dövrdə Mehdi, özlərini Mehdi kimi qələmə verənlər çox olub. Bəli, bəli. Yəni, indiyə kimi də tarix boyu da görürsən, deyənlər olub ki, Mehdi çıxdı. Çox yəni, Mehdilər gəldi. Çıxdı. Çox Mehdilər necə ki, İsa əleyhissalamın gəlməsi məsələn, barəsində... Kifayətdir, baxasan, Hindistanda özünü Mehdi və ya sonra Peyğəmbər elan edən Əhməd Qadiyani adında zəlalətdə olan bir yalancı, hansı ki, əsl adı Hindistanların, necə Şeyx Albani vurulur, Hindistanların üslubundandır ki, ad qoyanda onlar uzun adlar qoyurlar. Məsələn, əsl adı Mirzə Qüləm Qadiyanidir, Əhməd Qadiyanidir. Yəni, Mirzə ləqəbdir, yəni Seyyid, Ağa. Əsl adı Qüləm Əhməd Qadiyanidir. Qüləm, yəni Əhmədin köləsi. Yəni, Peyğəmbər s.ə.v. yaxınlıq üçün Hindistan əhli belə adlar qoyur. Nur Əhməd, Qüləm Əhməd. Sonradan ərəbcə təlif etdiyi kitablarda görsən ki, Qüləm sözünü yığışdırıb. Yazıb Əhməd Qadiyani kimi məşhurlaşıb. Yəni, tanınsın ki, bu hədislərə sadəcə istifadə etmək üçün adını Əhməd qoyub ki, yəni Mehdi iddia eləyəndə və ya Peyğəmbərli iddia eləyəndə insanları aldatmaq üçün. Deyilir mənə. Və Mehdi haqqı varid olan hədisləri də inkar edənlər var. İnşallah indi ona toxunacaq Səid qardaş, bir dənə zəhmət olmasa. Qardaşlar, paylaşmağı yaddan çıxarmayın. Bir də videonun altında like düyməsi var. Onu da basmağı yaddan çıxarmayın. Həmçində kanala üzv olun inşallah. Kanala üzv olun ki, daha çox deməli mövzulardan xəbərdar olasınız. Burada da indi elə yazanlar var, hansı ki Mehdi əleyhissalamın gəlməsini inkar edirlər. Amma əhlüsünnə, yəni bizim etiqadımızdır ki, Mehdi əleyhissalam gələcək, yəni doğulacaq
və insanları birləşdirəcək, müsəlman toplularını birləşdirəcək. Yəni bu haqqdır. Baş inkar edənlərə nə cavab verir? Səhih hədislər hansı ki var, yəni ümumən Mehdi haqqında varid olan hədislər 4 qismindən kənara çıxmır. Zəif, qondarma, həsən və səhih. Və həsən də səhih, həsən öz özlüyündə və ya həsən digər ona gücləndirən hədislərə görə, həmçinin səhih öz özlüyündə və onu gücləndirən hədislərə görə. Bəli. Və Mehdi haqqında varid olan hədisləri inkar edən zəlalət firqələrdən, məsəl üçün hədisləri inkar edənlər, həmçinin özünü sünnətə, əhl-i sünnəyə nisbət edənlər də olub. Məsələn, Muhammed Raşid Rida kimi, həmçinin Fərid Məcdi kimi, Əhməd Fərid Məcdi kimi, həmçinin Əhməd Əmin kimi, eləcə də Abdurrahman Osman kimi, necə ki, Təhvətül Əhvazinin şərhində ona işarə edir. Və əsas səbəb də nə olub? Onların Mehdi haqqında varid olan hədisləri inkar etməsi, İbn Xaldunun bu hədisləri zəifləşdirməsi. Bəli. Tarix alimi İbn Xaldunun bu hədisləri zəifləşdirməsindən qaynaqlanıblar. Baxmayaraq ki, necə ki İmam Əhməd Şəkir deyir ki, bu elmin sahibi deyil İbn Xaldun. Ona görə deyir ki, Əhməd Şəkir rahimehullah o başa düşməyib. Hədis alimlərinin cərh tədildən qabaqdır sözünü düzgün başa düşməyib. Və bildi, bilmədi, bu hədisləri zəifləşdirib. Baxmayaraq ki, Mehdi haqqında varid olan hədislər mutavatir hədislərdir. Mutavatir dərəcəsindədir. Səhirlər az olsa belə, lakin mutavatir hökmündədir. 26-dan çox səhabədən gəlib. Əli ibn Əbi Talib kimi, Əbu Hüreyra kimi, Ənəs ibn Məlik kimi, Cəbir radiyallahu anhə kimi, Ummu Sələmə kimi, böyük səhabələrdən, Abdullah ibn Ömərdən, Abdullah ibn Abbasdan, Abdullah ibn Məsuddan, 26-dan çox səhabədən gəlib. Və bu hədislər hansı ki mutavatir həddindədir, əhl-i sünnə icma edib onların mutavatir olmağına. Bəli. İcma edirlər ki, bu hədislər mutavatirdir. Şovkəni kimi, Kəttəni kimi, həmçinin Səffərəyini kimi, İbn-i Qeyyim, İbn-i Teymiyyə kimi alimlər bu hədislərin mutavatir olduğunu vurğulayıblar. Eləcə də müasir alimlər bu hədislərin mutavatir olduğunu vurğulayıblar. Və Mehdi haqqında varid olan səhih hədislərə iman edirik. Baxmayaraq onları inkar edənlər olub, bu haqda xurafat hədislər uyduranlar olub, lakin o hədislərə iman edirik. Və bu hədisləri inkar edənlərin əsas dəlillərindən biri budur ki, deyirlər ki, bu hədislər İsrailiyyətdən gələn hədislərdir, bu hədislərin çoxu qondarmadır, şiələrin öz əqidələrini ortaya qoymaq üçün ixtira etdikləri hədislərdir. Lakin onlara cavab olaraq deyilir ki, bu hədislər mutavatir həddindədir. Alimlər ittifak ediblər ki, bu hədislər mutavatirdir və düzdür. Bəzi rəvayətlər, qondarma rəvayətlər var, yalancı rəvayətlər var. Lakin unutmaq lazımdır ki, hədis elmi deyilən elm var. Hansı ki, alimlər bu elmdən istifadə ediblər. Cəhd tədil elmi var, hansı ki, rical elmi ilə bağlı elmdir. Bu elmdən istifadə edib bu hədislərin səhihliyini, zəifliyini ortaya çıxarıblar. Ömürlərini sərf ediblər bu hədisləri ərzəyə gətirməkdə, onları qoruyub saxlamaqda, səhihini zəifindən ayırmaqda. Ona görə hədis elmi ilə məşğul olan insanlar bilir ki, bu haqda varid olan səhih hədislər alimlər öz əsərlərində gətirib, İmam Əhməd Müsnədində gətirib, İbn Əbi Şeybə öz Musannəfində gətirib, həmçinin Bəzzar öz Müsnədində gətirib, bəli. Səhih Buxarədə, Müslimdə gəlib, Sünənlərdə gəlib, Nəsəidə, Tirmizidə, Əbu Davudda ayrıca fəsillər ayırıblar bu haqda. Baxmayaraq ki, onlar bunu inkar ediblər, lakin onların inkar etməsinə baxılmır, çünki sünnədə bu hədislər sabit olub və bu hədislərə iman etmişik. Mehdi, ki, haqq odur ki, Mehdi gələcək, çıxacaq axir zamanda və salih insan olacaq, lakin məsum deyil. Etiqad edir ki, məsum deyil. Yəni, çünki çox vaxtda elə insanlar elə bilir ki, Mehdi peyğəmbər olacaq. Yox, yəni, peyğəmbər olmayacaq. Peyğəmbər olmayacaq. Mehdi ümmətin xəlifəsi olacaq, salih insan olacaq və məsum olmayacaq. Və Allah Rasulun əhl-i beytindən. Bəli, əhl-i beytindən olacaq, lakin məsum olmayacaq. Yəni ki, xata, hər bir insan xəta edəndir. Bəli. O da bəşərdir, o da xəta edə bilir. Və Allah Taala dedi ki, onu bir gündə islah edəcək. Və bu hədislərə iman edirik. Bu hədislərə iman edirik. Bəli. Və zəlalət firqələrin olmağı bu mövzuda bizi haqsızlığa sürükləməməlidir ki, bu hədisləri bəli. İnkar edək ki, deyək bəli. Ki, yoxdur. Əksinə səhih hədislər var. Və həmişə olduğu kimi səhih hədislərə iman edirik, həsən hədislərə iman edirik götürür. Və hədislərə götürür və bizi məşğul etməməlidir. Və gəlməyib hədislərdə açıq aydın ki, o doğulacaq və ya doğulub itib,
Bu məsələ gəlmir. Ona görə alimlər buyurur ki, insan məşğul etməməlidir. O nə vaxt doğulacaq, necə doğulacaq, nə vaxt çıxacaq, nə vaxt gələcək. Necə Şeyx Albani deyir ki, özümüzü məşğul etmirik. İman edirik bu hədislərə, lakin özümüzü məşğul etmirik. Nə vaxt çıxacaq? Çıxacaqsa, görəcəksiniz biz doğru yolda sabit olacağıq. Yəni Allah Taala onu tanıyacaq insanlara. Çıxacaqsa Allah Taala onu tanıyacaq. Hamı biləcək ki, bu Mehdidir. Peyğəmbər sallallahu əleyhi və səlləm o vəsfləri onu vəsf edib və ən əsası da 3 vəsf kifayət edir ki, bilək ki, Mehdi haqdır. Adı Peyğəmbər sallallahu əleyhi və səlləmin adı kimi olacaq? Atasının adı Peyğəmbər sallallahu əleyhi və səlləmin atasının adı kimi olacaq və zülm olan bir ərəfədə çıxacaq. Yəni yer üzünü ixtilaf, zülm, zəlzələlər bürümüş bir ərəfədə çıxacaq. Və Peyğəmbər sallallahu əleyhi və səlləm necə vəsf edib, o ədalət gətirəcək yer üzünə və bəzi rəvayətlərə görə ki, 7 il qalacaq. 7 il qalacaq. Bəzisində deyir ki, 7 və ya 8 və ya 9 il qalacaq və sonra deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm ondan sonrakı həyatda bir fayda yoxdur, bir xeyir yoxdur. Yəni onun olduğu dövrdə xeyir bərəkət olacaq. Və bəzi hədislərdə görə ki, o qədər xeyir olacaq ki, heç bir hədisdə bu qədər heç bir zamanda bu qədər xeyir olmayıb. Onun vaxtında olduğu kimi xeyir heç bir zamanda olmayacaq. Müslümanlar əhval ruhiyyəsi yaxşı onun zamanında olduğu yaxşılıq kimi, yaxşı olduqları kimi heç bir zamanda olmayacaq. Və bu hədislərə iman edirik. Və digər tərəfdən də bu hədisləri, bu Mehdi haqda xurafatlar quran tayfalar da var. Xurafatlar quran zəlalət firqələr də var, hansı ki toxunacaq olaraq. Əgər sual yoxdursa. Allah razı olsun, Səid qardaş. Qardaşlar, paylaşmağı yaddan çıxarmayın zəhmət olmasa. Bir də videonun altına like düyməsi basmağı yaddan çıxarmayın. İsa aleyhisselam haqqında soran, deməli, Məsih Dəccəl barəsində, digər qiyamətin böyük alamətləri haqqında növbəti dərslərimizdə danışılacaq inşallah. Bu günləri Mehdi aleyhisselam barəsində danışırıq. Yəni, əhlüsünlə etiqadı odur ki, Mehdi aleyhisselam doğulacaq. Çıxacaq, doğulacaq haqda dedi ki, şək yoxdur ki, axır zamanda çıxacaqsa doğulacaq. Yəni, o doğulub itmir. Çünki bəziləri məsələn qeyd edir ki, qeybdə olacaq, qeybdən gələcək və yaxud da hansısa bir Samirə adlanan bir yerdə gözləyirlər onun gəlməsini və s. Şiə etiqadına görə. Bir də Səid qardaş, məsələn, biz bilirik ki, Mehdi aleyhisselamın üçün deyirlər, məsələn, sahibə zaman, zamanənin sahibi və yaxud da gözlənilən, Mümtəzab, bəli. Dediyimiz kimi, necə ki inkar edənlər olub bu hədisləri, bu hədislər üzərində xurafatlar, quranlar da olub. Özlərindən hədisləri ixtira edənlər, o hədislər üzərində əhkam və etiqadı əsaslar quranlar olub, necə ki şiələr kimi. Onlar etiqad edirlər ki, Mehdi Hüseyn Əl-Əskərinin övladıdır. Və dedi ki, bu da düzgün deyil, hədisdə gəlir ki, Həsən Əl-Əskərinin övladıdır. Və bəzi rəvayətlərində onlarda da var ki, o Həsən Əl-Əskərinin övladıdır, lakin qeybə çəkilib. Və deyirlər ki, 256-cı ildə doğulub hicrətin, 275-ci ildə yox olub, qeybə çəkilib, itib, yəni Sərdaba girib, necə ki, İraqda, Samura şəhərində deyirlər ki, Sərdabdadır, orada yox olub. Və bir şey də deyim ki, bu rəvayətlər hansı gətiriblər, onların isnadlarına baxsa görək ki, əksəri yalancı ravilər üzərində qurulub. Və elə rəvayətlər də var ki, onların öz kitablarından göstərir ki, Həsən Əl-Əskərinin övladı olmayıb və ya onların iddia elədiyi Hüseyn Əl-Əskərinin övladı olmayıb. Necə ki, İbn Teymiyyə deyirlər ki, 256-cı ildə doğulub, 275-də itib əgər olubsa və sonra deyir ki, olmayıb heç. Olmayıb heç. Və Şeyx Rabi Həfizullah öz risaləsində əhlüsünnə ilə şiələrin Mehdi haqqındakı etiqadı arasındakı olan fərq adlı kiçik risaləsində vurğuluyor ki, elə şiə mənbələrinin özündə Əbu Cəfər Əl-Kafinin Usul-Əl-Kafi kitabı 1-ci cild 5-5-ci səhifədə özü etiraf edir ki, Həsən Əl-Əskərinin övladı olmayıb. Gəlir ki, Həsən Əl-Əskəri öləndə, vəfat edəndə qadınlarından və ya cariyələrindən bəziləri həmin dövrdə olan, hakimiyyətdə olan əmirlərdən bəzilərinə deyirlər ki, onun gizlətdiyi bir cariyə var, hansı ki hamilədir. Bəli. Ondan onun uşağı var və başlayırlar onu axtarmağa. Və o cariyəni də qoruyanlar olur, gizlədənlər olur. Onlar da gizlədirlər bir müddət ki, onu axtarıb tapmasınlar. Və axtarırlar, ona çata bilmirlər, tapa bilmirlər. Və deyir ki, Usul-i Kəhfidə. Və sonra açıq aydın məlum olur ki, həmin cariyə hamilə deyil. Həmin cariyə hamilə deyil. Bu göstərir ki, hətta o dərəcədə olur ki, onun mirasını, orada yazılır ki, gəlir ki, onun mirasını bölmürlər. Gözləyirlər ki,
o cariye uşağı dünyaya gətirsin. Uşağın olmadığı sübuta yetdikdə mirasını bölüşdürürlər. Bu da Usul Kəhfi 1-ci cild 5-5-ci səhifədə özləri etiraf edirlər. Və onlar etiqad edirlər ki, o Sərdabda itib. Səmura şəhərində mağarada və ya Sərdabda dediklərinə görə, hansı ki İraqdadır, orada itib və etiqad edirlər ki, bir zaman çıxacaq o. Bəli. Bir zaman çıxacaq. Bəziləri hətta zaman da təyin eləmişdilər ki, bu vaxta qədər çıxacaqsınız. Yaşasaz görəcəksiniz. Necə ki, Usul Kəhfinin bir neçə rəvayətlərində gəlir bu. Və Şeyx Rabi deyir ki, həmin rəsalədə o zaman da keçdi, ondan sonraki zaman da keçdi, ondan sonraki dövr də keçdi, hələ də çıxmadı. Nə vaxt çıxacaq? Və görsən ki, etiqadlarından həmin o Sərdabın qabağında at saxlayırlar. Bəli. Və hətta nizə saxlayırlar. Və Şeyx Hüseymin deyir ki, hər səhər cəmaat çıxır, avam cəmaat, əllərində çörək, su, bal, gözləyirlər ki, o çıxacaq. Və deyirlər yəni bu, ki, əsrlərdir, yəni bu cümlə gedir. Əsrlərdir, bu gedir. İnsanları aldatmaq üçün gəlirlər həmin o mağaranın yanına, şıxırlar ki, əldə etmək üçün. Və Şeyx Hüseymin deyir ki, hər səhər çıxırlar, gözləyirlər, elə ki çıxmadı, qayıdırlar boş-boşuna. Və deyirlər ki, o çıxacaq bir gün, baldan yeyəcək, sudan içəcək, çörəkdən yeyəcək, nizəni əlinə alacaq və qalxacaq ata, zalimları öldürəcək. Çünki onlara görə əksər insanlar zalimdir. Hətta o dərəcədə ki, Əbu Bəkr zalimdir, Ömər zalimdir, Osman zalimdir. Çünki xilafəti Əli radiyallahu anhaya verməyiblər. Onun yerə Şeyx Hüseymin deyir ki, hətta onların öz alimlərindən Şəhristani, Əlmil Əl-Valinihəl kitabında deyir ki, hətta Əli zalimdir. Deyir ki, Əli, özü deyir ki, Əli başqaları belə demir, ancaq Şəhristani şeylərdən olan deyir ki, Əli özü də zalimdir. Çünki xəlifəti getdi, almadı onlardan bu dərəcədə. Və Şeyx İhsən İləhəz-Zahir Rahiməhullah, hansı ki bu məsələlərə çox mükəmməl yanaşırdı, bilirdi bu məsələləri, ayrıca kitablarında bu məsələləri vurğuluyordu. Mühazirələrinin birində toxunur məsələ, deyir ki, getdim özüm o şəhərə, Səmura adlanan şəhərə, həmin o Sərdaba baxmağa, həmin o mağaraya gedim, baxmağa. Gedim, baxın, gördüm, doğrudan hətta deyir ki, Rahiməhullah, deyir ki, dedim, bəlkə şərəflənib çıxar, mənə görə çıxar. Çünki rəddləri var bu məsələlərdə zəlalət firqələrə və hətta qətl ediblər onu çox bu məsələləri vurğuladığına görə, haqqı üzə çıxardığına görə. Rahiməhullah deyir ki, gəldim həmin yerə və gördüm ki, o Sərdab dedikləri iki barmaqdan ibarət bir deşikdir. Və qapının həmin o yerin qabağında oturan keşişçi, hansı ki nizə atı tutub, deyir ki, həmin atı da görmüşəm, nizəni də görmüşəm. Dedim ki ona, bu iki barmaqdan olan deşik budur Sərdab. Dedi ki, hə, dedim ki, bəs burdan sican çıxa bilməz, imanınız necə çıxacaq? Çıxacaq, bəli. Və deyir ki, mənə dedi ki, baxdı belə, güldü mənə, dedi ki, Allahdan qorx. Əgər o çıxsa, biz onu ayaqqabımızla vurub içəri salacaq ki, bizim ruzimizi əlimizdən almasın. Bu deyir ki, orada bu göstərir ki, onlar insanlara gülürlər, aldadırlar. Necə ki, bizdə də görürsən ki, məsəlsən, o pirlər və yaxud Allahdan... Dedim ki, yox, qoy çıxsın, dedi ki, yox, o çıxsa... Şəfiqlərimizlə vuracaq ki, qoy içəri girsin ki, çıxmasın, bizim ruhumuzu dağıtmasın. Bu göstərir ki, yəni bunlar hamısı xurafat, bidəyət, zəlalət üzərində qurulmuş etiqadlardır, hansı ki, insanların mal, mülkünü əlindən almaq. Necə ki, bugünkü günümüzdə olan pirlər kimi, hansı ki, insanların malını, mülkünü əllərindən almaq. Bəli, və dedi ki, Mehdi məsum olmayacaq. Yəni, Mehdi məsum olmayacaq və salih insan olacaq və heç də ondan qabaqki fəzilətli səhabələrdən də üstün olmayacaq. Ümmətin ən xeyirləri Əbu Bəkr, Ömər, Osman, Əli, Həsən, Hüseyni onlardan üstün olmayacaq. Və kifayətdir ki, Əli bin Əbi Talib radiyallahu anhu Kufənin minbərlərində danışanda deyərdi ki, Peyğəmbər s.ə.v-dən sonra bu ümmətin ən xeyirləri Əbu Bəkr idi, Ömər idi. Abdullah bin Ömər deyir ki, atam öləndə gördüm ki, bir nəfər Əli ilə çiynimə vurur, gördüm, sevrildim. Gördüm ki, Əli bin Əbi Talib dedi ki, Allah rəhmət eləsin atava. Yaxşı kişi idi. Nə vaxt Peyğəmbər s.ə.v-ə eşidirdim, deyirdi ki, mən getdim, Əbu Bəkr getdi, Ömər getdi. Əlhamdə, onlar bir-birini sevirlər, əlbəttə ki. Ömər gəldi. Və dediyimiz kimi, qondarma rəvayətlər çoxdur. Lakin bu rəvayətlər bizi sövq etməməlidir ki, bu Mehdi haqda varid olan sabit hədisləri inkar edək. Sonra o Mehdi sahibə zaman və həmçində... Gəlməyib sünnədə ki, Mehdi sahibə zamanın sahibidir. Zamanın sahibi Allah Taaladır. Bəli. Və bəzi hədislərdə, ya biz zamanı söyməyin, zaman mənəm. Yəni, onu xəlq edən, onu idarə edən mənəm. Və gəlməyib ki, sünnədə ki, gözlənilən Bəli. Mehdi. Bu cür gəlməyib.
Peyğəmbər sallallahu əleyhi və səlləmdən gəlməyib gözlənilən. Gözlənilən şiə etiqadında onu belə adlandırır, çünki gözləyirlər çıxmağını. Və bəzi əqidə kitablarında gəlir ki, dua edirlər, deyirlər ki, çıx. Və ya ey Mövlana çıx. Və elə Sərdabın qabağında dayanırlar, deyirlər ki, Allah Taala onun çıxışını tezləşdirsin. Və ya dua edirlər ki, onun çıxmağına. Ona görə gəlməyib sünnədə ki, dua edəsən ki, o çıxsın. Bəli. Və ya o gözlənilənidir. Necə dedik, bizi əmr olunanla məşğul olmalıyıq. Allah Taalanın ibadəti ilə hansı ki, onun üçün xəlq olmuşuq. Tohidi yaşamaqla, şirkdən, xurafat və bidətdən uzaq olmaqla. Səid qardaş, Allah sizdən razı olsun bu qədər məlumata görə. Bir də burada, məsələn, özüm də eşitmişəm, deyirlər ki, İsa aleyhissalam elə özü Mehdidir. Mehdi və yaxud da İsa aleyhissalamdır. Və hədis varid yəni, olub ki, deyənlər də var. İsa'dan başqa Mehdi yoxdur. Lakin bu hədis zəif hədisdir. Bəli. İmam Zəhəbi, Şeyx Albani və digər alimlər bu hədisi zəifləşdiriblər. Həmçinin Şeyx İslam İbn Teymiyyə. O hədisi rəvayət edən Muhammed İbn Xalid adlı raviyə görə, hansı ki, İbn Həcər və digər alimlər onun məchul olduğunu və ya münkər hədis rəvayət etdiyini vurğulayıblar ona görə. Və bəzi alimlər deyib ki, Şafinin müəllimi olan Muhammed ibn Xaliddir. Lakin səhih olan odur ki, bu hədis zəif hədisdir. Yəni, o hədis kifayətdir ki, Peyğəmbər s.ə.v-lə Mehdi haqda, onun çıxacağı haqda varid olan hədislər mutavatir hədislərdir. Olduqca çox yolla sabit olub və ona iman edirik. Həsən və səhih olanlarla. Bir də sonuncu belə bir bu mövzu ilə bağlı 12 xəlifə olacaq və Mehdi əleyhissalam da onlardandır. Peyğəmbər sallallahu əleyhi və səlləmdən hədis gəlib ki, ümmətim haqq üzərində olacaq. Ta ki 12 xəlifə çıxana kimi və ya 12 ümmətimdən 12 xəlifə olacaq, hamısı Qureyşdən olacaq. Alimlər ixtilaf ediblər, yəni bu 12 xəlifəni təyin etməkdə. Bəziləri çalışıblar təyin etməyə və deyiblər, sonuncusu Mehdidir. Bəziləri deyiblər ki, Mehdi onlara aid deyil. Səhih olan odur ki, necə ki, Şeyx Abbad Həfidahullah Mehdi haqda, Əhl-i Sünnənin Mehdi haqda Eytiqadı adlı risaləsində hansı ki, mühazirə olub. İlk dəfə Şeyx İnbaz Rahimullah hələ sağ idi. Mədinə İslam Üniversitetinin məcəlləsində, jurnalında çıxmışdı bu məqalə. Orada vurğuluyur ki, səhih olan odur ki, bu 12 xəlifə, 4 xəlifə Əbu Bəkr, Ömər, Osman, Əlidir, həmsinin Muaviyə və Yezid oğlu, eləcə Marvan ibn Həkəm və 4 oğlu və Ömər ibn Əbdüləzizdir. Bu 12 xəlifə olardı və hansı ki, Peyğəmbər s.ə.v. vurulub ki, hamısı Qureyşdən olacaq. Və sonradan bilirik ki, xilafət dağılandan sonra xanlıqlar və ya hökmdarlıqlar meydana gəlib və Mehdi də sonuncu xəlifə olacaq, hansı ki, Peyğəmbər s.ə.v. deyir ki, xəlifə çıxacaq Mehdi, hansı ki, İsa onun arxasında namaz qılacaq. Alimlər deyir ki, bu göstərir ki, Allah Taalanın lütfi ədaləti genişdir. Çünki bilirik ki, Həsən radiyallahu anh, hansı ki, Mehdinin uzaq babasıdır, xilafəti tabi etmişdi Muaviyə radiyallahu anhə, könüllü olaraq, fitnəni aradan qaldırmaq üçün. Deyirlər ki, bu da Allah Taalanın lütfindəndir ki, Allah Taala onun nəvəsinə, onun ədalətinə görə həmin o xilafəti geri qaytaracaq.